Daşkəsəndə ailə faciəsi baş verib. Fərdi yaşayış evinin yanması nəticəsində 4 uşaq olmaqla 5 nəfər dünyasını dəyişib. Yanğın gecə saatlarında baş verdiyindən hadisə zamanı evdəkilər yuxuda olarkən qatı tüstdən boğularaq həyatlarını itiriblər. Hadisə Daşkəsən rayonunun Quşçu kəndində qeydə alınıb. Yanğına odun sobasının səbəb olduğu bildirilir. Kənd sakini 48 yaşlı Pəna Tağıyev və məxsus fərdi yaşayış evində gecə saatlarında başlayan yanğın həmin vaxt yuxuda olan 5 nəfərin 28 yaşlı Sevinc Tağıyeva, onun 3 övladı 8 yaşlı Aysun Tağıyeva, 6 yaşlı Sakit Tağıyev, 1 yaşlı Sadiq Tağıyev, həmçinin baldız qızı 11 yaşlı Günel Ədilxanovanın ölümünə səbəb olub. Ölən uşaqların atası Asim Tağıyev axşam saatlarında mal qarasının gəlmədiyini görüb meşəyə heyvanların dalınca gedib, lakin mal qaranı orada tapmayan Asim gecə saatlarında onlara axtarmağa başlayıb və bu səbəbdən yanğın zamanı evdə olmuyub. Evdəkilər isə yuxuda olduqlarından hadisədən xəbər tuta bilməyiblər. Ətrafdakı qonşular isə yanğın yalnız evin çardağını əhatə edəndə partlama səsinə oyanıblar. Mənə Butaydan zəng gəldi ki, ay sizin evin böyrnəyi ev yanır. Mənə durdum, elə çölə çıxdım elə belə belə tut soyunmuşaldı. Baxdım efyanır. Tez qayıtdım, paltarımı geyindim, getdim ki, ev bütün aloy burub, gecə yanan vaxtda tüstdən, dumandan gəlin bilməyibdi. Hamısı şey elib, aynanın qavanında uşaqların hamısı 3-ü 4-dür. Bir yerdə Rəhmətə gəldilərlər. Hadisə yerinə 2 yağğın söndürən maşın cəlb olunub və yanğın söndürülüb. Yaxınlıqda olan yardımçı tikililər yanğından mühafizə edilib. 150 kvadratmetrlik ev isə tamamilə yararsız vəziyyətə düşüb. Faktla bağlı araşdırma aparılır. Hürə Əliyeva, Zakir Muradov, Nazim Quliyev, Spoiz, Daşkesən.